Salam, Xətai rayonu 261 nömrəli məktəb liseyin ibtidaisinin müəllimi Dadaşova Fidan. Gəlin təsəvvür edək ki, riyazi ifadələr bir idman arenası, rəqəmlər azarkeş və tamaşaçı, hesab əməlləri isə idmançılardır. Yarışma zamanı qalibiyyət və sıralama necə olacaq? Elə bugünkü dərsimizdə də sıralamanı müzakirə edəcəyik. Mövzumuz əməllər sırasıdır. 4 hesab əməli var. Toplama, çıxma, vurma, bölmə. Toplama və çıxma əməlləri birinci pilli əməllər, vurma və bölmə əməlləri isə ikinci pilli əməllər hesab olunur. Gəlin görək, riyazi ifadələrdə bu əməllər iştirak edərsə, bu riyazi ifadələrin qiymətini hansı ardıcılıqla tapmaq olar? Bunun üçün bir sıra qaydalara nəzər salaq. Hər hansı riyazi ifadədə eyni pilli əməlləri vardırsa, əməllər ardıcılıqla yerinə yetirilir. 18 üstəgəl 4, çıx 5 üstəgəl 6, çıx 7. Bu ifadəni ardıcılıqla yerinə yetirmək lazımdır. 18 üstəgəl 4 bərabərdir 22. 22 çıx 5 bərabərdir 17. 17 üstəgəl 6 bərabərdir 23. 23 çıx 7 bərabərdir 16. İfadənin qiyməti 16-dır. Bu üsulu ikinci pilli hesab əməllərinə də tətbiq etmək olar. Bu ifadədə ikinci pilli əməlləri olan vurma və bölmə iştirak edir. Burada da əməllər ardıcılıqla yerinə yetirilir. 2 vur 4 bərabərdir 8. 8 böl 1 bərabərdir 8. 8 vur 8 bərabərdir 64. 64 böl 2 bərabərdir 32. İfadənin qiyməti 32-dir. Əgər riyazi ifadədə müxtəlif pilli əməlləri iştirak edirsə, bu zaman əvvəlcə vurma və bölmə, sonra isə toplama və çıxma yerinə yetirilir. İndi isə gəlin nümunələrə baxaq. 46 üstəgəl 8 vur 3 çıx 12 böl 2 riyazi ifadənin qiymətini tapaq. Əvvəlcə 8 vur 3 bərabərdir 24, 12 böl 2 bərabərdir 6. Sonra ardıcıllıqla 46 üstəgəl 24 bərabərdir 70, 70 çıx 6 bərabərdir 64. 64 ifadənin qiymətidir. Əgər riyazi ifadələrdə mötərizə iştirak edirsə, belə ifadələrə mötərizəli ifadələr deyilir. Gəlin görək, mötərizəli ifadələrdə ardıcıllıq necə olacaq? Bunun üçün bir sıra qaydalara nəzər salaq. Mötərizəli ifadələrdə əvvəlcə mötərizənin daxilindəki əməllər yerinə yetirilir, sonra isə mötərizəsiz ifadələrdə olduğu kimi ardıcıllıq davam etdirilir. 28 üstəgəl 22 çıx mötərizə içərisində 7 üstəgəl 14 bölü 2 mötərizə bağlanır, vur 3. Ardıcıllığı belə yerinə yetiririk. 14 bölü 2 bərabərdir 7. 7 üstəgəl 7 bərabərdir 14. 14 vur 3 bərabərdir 42. 28 üstəgəl 22 bərabərdir 50. 50 çıx 42 bərabərdir 8. Gəlin növbəti nümunələrə nəzər salaq. 5 vur 75 çıx 70 üstəgəl 12 ifadəsinin qiymətini tapaq. Ardıcıllıq belədir. 75 çıx 70 bərabərdir 5. 5 vur 5 bərabərdir 25. 25 üstəgəl 12 bərabərdir 37. İfadənin qiyməti 37-dir. Növbəti nümunəyə baxaq. 15 üstəgəl 36 çıx 22 üstəgəl 34. Ardıcıllıq belədir. 15 üstəgəl 36 bərabərdir 51. 51 çıx 22 bərabərdir 29. 29 üstəgəl 34 bərabərdir 63. İfadənin qiyməti 63-dür. Növbəti nümunəyə baxaq. 30 çıx 27 böl 3 üstəgəl 15. Ardıcıllıq belədir. 30 çıx 27 bərabərdir 3. 3 böl 3 bərabərdir 1. 1 üstəgəl 15 bərabərdir 16. Yeni nümunəyə baxaq. 5 üstəgəl 4 mötərizə daxilində vurulsun 10 üstəgəl 30. Ardıcıllıq belədir. 5 üstəgəl 4 bərabərdir 9. 9 vur 10 bərabərdir 90. 90 üstəgəl 30 bərabərdir 120. İfadənin qiyməti 120-dir.
Əgər riyazi ifadələri bir idman arenasına bənzəsək, bu zaman əməllərin gücü aşağıdakı ardıcıllıqla veriləcək. Birinci yerdə mötərizə, ikinci yerdə vurma və bölmə, üçüncü yerdə isə toplama və çıxma qalib olacaq. Bugünkü dərsimizdə əməllər sırasını müzakirə etdik. Diqqətinizə görə təşəkkür edirəm.